Bəndə sözü qədər tərif yoxdur. Ən gözəl sözdür. Allahla aşiq olmaq istəyirsənsə Allaha, aşiq, məşuq münasibəti, bəziləri Allahla bərabər hüquqlu münasibət, mən aşiqəm, dost, yox. Allahla aşiq olmağın yolu ona daha yaxşı bəndə olmaqdadır. Bəndə olduqca daha zövqlü eşq yaşanır bəndə ilə insan arasında, Allah arasında. Qul pis sözdür də belə, qulun məna yükü ağırdır, qul pis sözdür. Bir dənə Allaha nisbətdə qul gözəl bir anlam kəsb eləyir. Əksinə, Allaha qul olan azad olur. Ona görə bu, Allaha qul bərabər də azad olmaq. Allaha qul olmaq səni hər şeydən müstəqil eləyir. Allaha qul olanda ictimai rəydən asılı olmursan. Dünya sənin əleyhə olsa, görünə qədər güclü olursan. Bir dənə alqışa məst olur adam var. 5 nəfər tərifli, sosial şəbəkədə tərif yazdılar və səlam. Başlayır işini uyğunlaşdırmağa, görün mənə tərifləyənlərin sayı nə qədərdir, nə istəyirlər məndən? Sosial sifariş nədir, nə istəyirlər? Cəmaatın zövqü nədir? Başlayır ona uyğun eləməyə. Sonra nə olur? Bu yandan 5 nəfər də təzə çıxdı, bəyənmir. Hamı bəyənir. Başlayır ona görə narahat olmağa. İndi istəyir bunun damarını tutsun. Nə? Qalır avara, dincliyi də əldən gedir, xoşbəxtliyi də heç nə. Bədbəxt olur, çıxır gedir. Gəh onun zövqünə uyğunlaşır, gəh. Amma Allahla münasibəti yaxşı olan adamlara baxın, nə qədər aramdılar. Dünya əleyhinə olsa, heç bir fərqi yoxdur onlar üçün. Aram, qəşəng, rahat. O mənə nə yazdı, bu mənə nə dedi, bu şeylər bunlar düşünmür. Möhkəm yollarını tutub gedirlər. Güclü olurlar. Ən güclü adamlar Allaha bəndə olan adamlardır. Ən möhkəm, güclü, iradəli adamlar. Yol nədir ona bəndə olmağın? Başlanır əməllərlə, əmirlərlə. Sən dedin, mən baş üstə, baş üstə, baş üstə, bu baş üstə bir sənə qədər gözəldir. Hə, yaxşı durum eləyim, yox, baş üstə. Başqa nə qulluğun? Allahla belə münasibət quraq, bircə ay. Hər gün, hər saat. Yuxudan durdum, keçən dəfə dedim, əmrün nədir, ilahi, dəst namaz al, baş üstə. İndi əmrün nədir? Kirikət, süb namazı qıl, baş üstə. İndi əmrün nədir? Gün çıxanacan yatma, son yaxşıdır. Bax da, hə, sən deyirsənsə baş üstə. Sonra nə eləməliyəm? Get dişlərimi yu, məsələn. Sonra nə eləməliyəm? Yemək yeməlisən, baş üstə. Ona görə yox ki, açam, ya durum, yemək yiyeyim. Bəli, açsan, ya, amma deyən ki, sən məni yaratmışsan, əmr eləməlisən, çörək yiyeyim. İki cür yemək yemək var. Təcrübə eləyin, görün, hansı daha yaxşı olur. Mədəm acdı gedim yemək yiyim, onu dörd ayaqlılar deyilir. Mədəsi az olanda gedir otlayır, tox olanda otlamır. Mən təhqir üçün demirəm, ha valla. Mənim nə haqqım var kimsə təhqir eləyim. Ya mahiyyət budur. Bir də var, yox, mən insanam, mənə enerji lazımdır ibadət üçün, yaxşı işlər üçün, sənə yaxınlaşmaq üçün, bunun üçün yemək lazımdır, sən əmr eləmsən baş üstə. Həmin toxluq yenə gələcək, amma həddindən artıq mədəni yükləməyəcəksən, ona görə yiyirsən axı. Onda yemək sənə ağrı verməyəcək. Onda yeməkdən də ləzzət alacaqsan ki, sənə görə yiyirəm. Hər tikəni yedikdə deyirsən ki, sənin üçün bunu eləyirəm. Sənin əmründür deyə eləyirəm. Nə qədər çox baş üstə desəm, bir o qədər münasibət daha güclü olur Allahla. Və Allah bəndəsini nə qədər çox sevirsə, bir o qədər ona əmr eləyir. Allahın ən sevdiyi bəndə kimdir Peyğəmbər? Gecə namazını ona vacib buyurub. Sual verirəm, niyə? Güya məsələn, gecə namazını Peyğəmbərə vacib eləməsəydi, Peyğəmbər gecə namazı qılmayacaqdı. Ariflər gecə namazını tərk eləmir. Peyğəmbərin nəm yanında müqayisə eləmədə cücədilər. Bütün əzəmətləri ilə, bütün böyüklükləri ilə. Peyğəmbər özləri də deyir, ələləssalam deyir ki, mən onun qullarından bir qulam Peyğəmbər üçün deyir. Ələləssalam deyir. İndi o hansısa bir adi bir arif, övlüyə gecə namazını bir gecədə tərk eləmir, Peyğəmbər tərk eləcədir. Yox, bu münasibət başqadır, ləzzət alır, əmrin aşiqidir, o da ona əmr eləyir, zövq alırlar ikisi də. Gecə namazını dur, qıl, vacibdir, güya qılmayacaqdır ki, sadəcə o əmr almaq özü o münasibətləri tənzimləyir, gözəlləşdirir. Daha çox sevdiyicə birini, daha çox əmr eləyir ona.
Ve Allah'ı da biri daha çok sevdiyse daha memnun olur, emr aktarır. Emr aktarır. Deyin, iki məqamda mən neyinə məliyəm? Ləzzət alır. Deyir, ilahi Allahlığı göstərir. Allahlıq elə mənim üzərimdə. Allahlıq elə. Allah da necə Allahlıq eləyir? Əmr verməklə. Sevgisini belə ifadə eləyir. Allahın sığalı əmrləridir. Həcdə görürsünüz adam nə qədər ləzzət alır. Allah da oradan da qismət eləsin. Heyfdir adam Məkkəni görməsin. Heyfdir. Bir dəfə də olsa adam gərək görsün onu. Ehramı əynivə giyinəndə görsən ki, nə qədər əmr yağdırır, Allahlıq eləyir həcdə. Allahlığını göstərir. Bütün günü fikirləşsən, ayağımı ora atmayayım, bura atmayayım. Bu acı deyil, heç biri var polisin qorxusundan məni vuracaqla. Bir də var, yox, eşqdir bu, eşq. Əmrlər eşqdən doğur deyə ləzzət eləyir adama. Sevgidən doğur deyə ləzzət eləyir. Mən sənin Allah olduğu hiss eləmək istəyirəm. Allahlıq elə mənim üzərimdə. O da deyir, yaxşı. Mən sən deyirəm, bunu elə, bunu eləmə, bunu elə. Başlayır belə eşq münasibəti belə qurulmağa. Eşq münasibəti belə formalaşır. Kişi-qadın münasibəti də belədir. İnzibati deyil. Kişi-qadın münasibətində də o xanım və məsələn, xanım deyir, kişi ailənin başçısıdır. İnzibati rəhbərliyi deyir, eşqdən doğan bir münasibətlər sistemidir. Kişi deyəndə bunu eləmə, qadın bilir ki, onu sevdiyindən deyir. Ya qadın kişidən bir şey istəyəndə. Onun kiçik modelidir də, ona girmək istəmirəm o mövzuya. Amma ən ali dərəcədə bu Allah bəndə münasibətində hiss olunur. Namaz niyə görə bu qədər mühümdür? Yeganə dəyişilməz gündəliyi əmirdir. Biz gündəliyi hər gün Allahın Allahlığını namazda hiss eləyirik. Vacibdir də hara geçsin. Bir xristiyan keşiş danışırdı ki, müsəlmanlar ona görə Allahlarını itirmirlər ki, gündəli əmrlər var. Deyir, bizdə yoxdur o şey. Gündə, hər gün əmr gəlir olara. Ən azı 17 rikət namaz. Ona görə bizim Allahla tanışdığımız namazdan başlanır. Namaz əmrdir. Öz əvvəldən hikmətini də bilmək olmur. Bir işin hikmətini biləndə ona başqa cür əməl edirsən. Namazın hikmətini tam bilmək olmur əvvəldən. Niyə rükû, niyə səcdə, niyə bu söz, niyə bu, niyə başımı çevirməyim, niyə filan. Onda deyirsən ki, məlumdur, mən əmr eləmsən deyə eləyirəm. Əmr eləmsən deyə eləyirəm. Deyir, 7 yaşdan namaz qıldır o saat. 7 yaşda uşaq nə bilir, namaz nədir? Mən onu əvvəldə demişəm. 7 yaşda uşaq nə bilir, təhsil nədir? Nə bilir, niyə durğuzursan səhər uşağı? Qoy yatsın uşaq, nə başa düşür təhsil nədir? Uşağa təhsilin əhəmiyyətini başa salamazsan. Geçsin, oxusun, öyrənsin. Məsələn, 15 yaşa çatanda özü başa düşəcək. Amma onu indi anlatmağa ehtiyac. 7 yaşdan dur dərsə get, vəssalam. Yox, oturum fəlsəfə açasan, oğlum, elmin əhəmiyyəti. O başa düşmür, sən nə danışsın? O hələ hərif öyrənir. Onu məcbur eləməlisən. Deyir, 7 yaşdan dur namaz qıl. Zorla döyə-döyə yox, təşviq eləyin. 7 yaşdan. Nə başa düşür, qoy başa düşməsin. Amma əmr alsın indidən, ruhunda bir zəmin yaranacaq. Namaz özü başa salacaq ona namaz nə üçün. Yox, sən başa salasın, o başa... Yox, tədricən qıldıqca namaz özü sirrlərini açacaq ona. Artıq bir yaşa çatanda namaz özü deyəcək mən nə üçünəm. Qoy əvvəl başa düşmədən ibadət eləsin. Sadəcə əmr kimi ibadət eləsin. Ona görə deyir, əs-salat əmudu din. Namaz dinin sütunudur. Çünki əmrdir. Əmirdir, gündəli əmirdir. Sonra yavaş-yavaş öyrəşir, başlayır hər bir işini əmir kimi eləməyə. Bayaq dediyim kimi yeməyini də, yummağını da, saçını daramağını da, güzgüyə baxmağını da, ətir vurmağını da. Hamısını əmir kimi icra eləməyə başlayır. Yavaş-yavaş. Hey, əmir istəyir. Keçmişdə demişəm, orduya biz getmişik, mən orduda xidmət eləmişəm, olanlar bilir. O formanı əynivə giyindinsə, sən görürsən ki, sən əmir fəzasındasan. Adı adam deyilsin. Məsələn, filan yerdən qaça-qaça keçməlisən. Filan yerdə filan cür diyanmalısın. Ürəyin istəyən kimi diyanmaq olmaz. Ürəyin istəyən hərbi salam verməlisən zabiti görəndə filan. Sən başlayırsan əmirlərlə əhatə olunmağa. Çünki sən artıq hərbin fəzasındasan. Onun xarakteri budur. Hərb budur. Bəndəli libası da belədir. İnsan özünü bəndəli libası giyinəndə həzdəki ehram libası kimi. Giyinən kimi əmrlər gəlir üstüvə. Amma bu sevgi əmrləridir. Sevgi ilə.
Mesela geldi bir nefer dedi İmam Rıza'ya ki, ben çimirəm, mesela təmizəm, əllərimi yuyuram, dururam, namaz qılıram. Bu dəstəmaz nədir? Niyə məhz üzvü əvvəl, sağ əl? Bunun nə mənası var? Yunmaqdırsa yunuram, əlimi, üzümü yuyuram, tərtəmiz. İmam Rıza gözləmədi, cavab verdi. Allah dəstəmazı vacib buyurdu ki, bilsin kim hökmünə əməl eləyir, kim eləmir. Kim əmrinə əməl eləyir? Görmə, sən, nə oldu, nə mənə? Bu da elə məsələ. Nə oldu, bunu yoxlamaq istəyir. Nə oldu indi mən burdan, bir əlim belə getdi, dünya dağılacaq. Dünya dağılmayacaq, sən yoxlamaq istəyir, sən içindən nə var? Sən belə demsənsə baş üstə. Yenə deyirəm, hikmətin də öyrən, niyə? İstəyirəm, biləm. Bu başqa şeydir. Niyə? Bir də var deyirsən, nə üçündür görəsən bu? Sual verməkdən verməyə çox fərq var. Allahla bəndə münasibətləri əmrlə tənzimlənir.